Azərbaycan Prezidenti İlham Əliyevin ötən günkü açıqlamalarından ruhlanan güneyli soydaşlarımız artıq təkcə Molla rejiminin istifasını deyil, həm də bütöv Azərbaycanın yaranmasını istəyirlər. Güneylilər bugün demək olar ki, bütün şəhərlərin divarlarına bütöv Azərbaycanla bağlı şüarlar yazıblar. Ərdəbil şəhərinin divarlarına Azərbaycan və Fars dillərində milli məzmunlu şüarlar yazılıb. Ərdəbildəki divarlarda azadlıq, ədalət, milli hökumət şüarı ilə yanaşı, Fars dilində Azərbaycan Tehrana inanmur məzmunlu onlarla şüar küçələrdəki divarlara yazılıb. Bundan başqa, Azərbaycanın güneyi olan Məlikəndi şəhərində də divarlara bütöv Azərbaycana dəstək şüarları yazılıb. Cənubi Azərbaycan, Bakı, Təbriz, Ankara, bütöv Azərbaycan kimi yazıları şəhərin demək olar ki, hər yerində görmək mümkündür. Həmçinin bütün bunlarla paralel olaraq Təbrizdəki soydaşlarımız artıq İran Molla rejiminə ən ciddi müqavimət göstərməyə və rejim qüvvələrini şəhərdən qovmağa çalışır. Bütöv Azərbaycan səsinin Təbriz bölməsinin verdiyi məlumata görə, azərbaycanlı gənclər İran bəsic terrorçularının postunu yandırıblar. Bu barədə video görüntülər də sosial şəbəkələrdə yayılıb. Bildirilib ki, bu bölmə güneylilərə qarşı xüsusi amansızlığı ilə seçilirmiş, ona görə də soydaşlarımız həmin posta hücum etmək qərarına gəliblər. Qeyd edək ki, hazırda Güney Azərbaycanın bütün şəhərlərində etirazlar davam edir və özünün miqyasını get-gedə artırır.